ABŞ dövlət katibi Antony Blinken Ermənistan-Türkiyə münasibətlərinin normallaşmasına dəstək verdiyini açıqlayıb. Unikal xəbər verir ki, o bu barədə öz Twitter səhifəsində yazıb. Biz Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlunun və Ermənistan Xarici İşlər Nazirliyinin normallaşma prosesini müzakirə etmək üçün xüsusi elçilərin təyin edilməsi ilə bağlı bəyanatlarını alqışlayırıq və qətiyyətlə dəstəkləyirik.